gün Bakıda şiddətini artıran külək özü ilə müxtəlif fəsadlar da gətirib. Paytaxtın müxtəlif ərazilərində istər ağacların aşması, istərsə də tikililərə ziyan vurması ilə müşahidə olunan hava şəraiti maraqlı görüntülərin yaranmasına da səbəb olub. Belə ki, mərkəzi küçələrin birində küləyin nəticəsində kökündən laxlayan və müvazinətini itirən ağac səkinin kənarında park alında olan Range Rover markalı avtomobilə söykənib. Xoşbəxtlikdən zərbə güclü olmayıb və avtomobilə zərər dəyməyib. Bununla belə vəziyyətin kritik olduğunu anlayan avtomobilin sahibi nəqliyyat vasitəsini sürətlə ərazidən uzaqlaşdırıb. Yalnız bundan sonra ağac yerə aşıb. Hadisə nəticəsində xəsarət alan olmayıb.